Salam hörmətli tamaşaçılar, əziz dostlar. Bu gün görünməyən tərəf verilişinin qonağı tanınmış rejissor Kənan Mahmudovdur. Kənan bəy, xoş gəlmisiniz studiyamıza. Xoş gəlmişik. Görünməyən tərəf elə dedin, özüm-özümdən şübhələndim. Yəni 20 ildir insanların gözü qabağındayım. Görünməyən tərəf düşünmürəm ki, ola bilər. Hətta mənim bəlkə də onların görmədiyi tərəflər var. Gördüyü tərəflər var ki, mən bilmirəm. Yəni bu qeyri-mümkün daha sizin necə deyərlər, görünməyən tərəfiniz olmamış olsun. Yəni sənətdən əlavə. Hə, şəxsi həyatdan söhbət gedir. Bu da bəllidir da müəyyən miqdarda. Necə deyərlər, hər hansı bir planlarınız hal-hazırda, yəni heç bir efirdə, heç bir necə deyərlər, sosial şəbəkələrdə o haqda məlumat verməmisiniz? Yaradıcılıq baxımında. Bəli. Yaradıcılığı mən ilk növbədə onsuz da insanlarla paylaşıram, onların xeyir duasını alıram, fikirləri önəmlidir mənim üçün. Ondan sonra başlayıram. Yəni, yeni sezondan Allahın izni ilə bir seriala başlayacağım ATV kanalında. Yeni sezondan yayılacaq, yeni fəsildən. Amma mart ayından inşallah Allahın izni ilə çəkilişlərə başlayacağım. Xeyirli uğurlu olsun. Siz belə bir ifadə də işlətmişdiniz ki, mən Azərbaycanda mənə dəyər vermədilər. Qardaş ölkə, Türkiyə mənə dəyər verdi. Mən Azərbaycan üçün heç nə çəkməyəcəm. Bəs necə oldu ki, o fikirdən daşındınız, yenidən nəsə serial mı deyim, film mi deyim, ərsəyə gətirməyə çalışdınız? O, Türkiyədə fəaliyyət göstərdiyim müddətə aid idi. Mən həmişə demişəm, mənim aid olduğum yer Azərbaycandır. Var insanın aid olduğu yer, var layiq olduğu yer. Bunlar başqa-başqa şeylərdir. Mən istəyirəm ki, mənim millətim əlində olan dəyərlərə dəyərli olduğu zaman dəyər versin. Söhbət tək burada məndən getmir. Qədimə dövrlərə nəzər salsaq, bu bir növ bizim millət olaraq deməyəcəm, cəmiyyət olaraq problemimizdir. Nəsimini Ərəbistana göndərib dərisini soydurduq, sonra burada Nəsimin adına metrolar, muzeylər, mahnılar, üzücü bir şeydir. Havli Əliyevin bir sözü var, dedi, ölən insanı o qədər tərifləyirlər ki, az qalıram, öləm. Ölmək istəyirəm, Allah rəhmət eləsin. Mən yaradıcılığımı burada başlamışam, burada da bitirəcəm. O söylədiyim ifadə o zamana aid idi. Bir də mən filmdən bahs etmişdim, film çəkmirəm, mən serial çəkirəm. Sənətin A nöqtəsi, B nöqtəsi olmur. Sənət sənətdir. Mən bir şey inanıram. Əgər bir insan A nöqtəsində yetənəklidirsə, istedadlıdırsa, o insan B nöqtəsində, Z nöqtəsində, hər bir nöqtədə yetənəkli olacaq. Onun üçün dəyişən heç bir şey yoxdur. Sadəcə mühit dəyişir. Beyində olan istedad dəyişmir. Burada gizlətməli bir şey yoxdur. Hər kəs bilir ki, əsl sənətə dəyər verilən yer Azərbaycandan biraz uzaqdadır. Mən bunu bir təcrübəmdə yaşamışam. Məsəl üçün, Elnur Hüseynov O Səs Türkiyənin qalibi olmadan ona qarşı olan burada münasibət soyuq idi. O qədər də ürək açan deyildi. Amma Elnur O Səs Türkiyənin qalibi olduqdan sonra hər kəs onu paylaşmağa başladı. Burada bir fakt var. Elnur üçün daxildə və istedadda heç nə dəyişmədi. O insan burada nə ilə məşğul idisə, orada da o işlə məşğul oldu. Yəni, cəmiyyət bir növ tamaşaçılar gözlər ki, sən yerini dəyişib, hər hansı bir başqa bir yerdə özünü sübut edəsən, ondan sonra qaydasan. Onda isə insan biraz qəlb qırıqlığı yaşayır. Yəni, normal bir şey deyil. Çünki Elnur da, mən də, başqası da bu xalqa, bu millətə məxsusuq. Amma, əlbəttə, yəni, bir yaradıcılıq depresiyası deyilən bir şey var. Hər kəs arxasın çönüb gedərsə, sənət məhv olur. Bəs Kənan əmim, necə oldu ki, Savaşçı serialına dəvət aldı? Burada biraz bəxt öz sözünü deməlidir, şans öz sözünü deməlidir. Bu savaşçıdan öncə bir neçə təkliflər gəlmişdi. Sürücü rolu, barda mühafizəçi rolu və yaxud killer rolu, balaca bir roldu.
gedə də bilərdim. Amma onları ifa edən rol Azərbaycanlı olduğu üçün xarakterdə getmədim. Çünki insanların ağlında, türklərin ağlında elə bir Azərbaycanlı olaraq qalmaq istəmədim. Fikrimi çatdıra bilərəm. Burada olsaydı, davam edərdim. Çünki burada hər kəs yəni, bilir ki, bu mənim işimdir. Orada isə o millətin gözündə, 80 milyonun gözündə millətimi elə olaraq o xarakterdə təmsil eləmək istəmədim. Sonra mənim bu savaş serialından ümumiyyətlə xəbərim yox idi varlığından. Bir gün bir bölüm gördüm. Türk əsgərləri qollarını Azərbaycan bayrağı vururlar. Komandir soruşur ki, bu bayrağı niyə vurdunuz? Dedi, çünki bu da bizim bayrağımız. O səhnə məni duyğulandırdı. Öz səhifəmdə Türk bayrağı ilə bir foto paylaşdım. O foto Türkiyə mediasına sızdı və hətta yapımcının və senaristin görəcəyi qədər böyüdü. Zəng vurdular, tapdılar, sonra baxdılar, burada da sənətçiyəm, bir bölümlük davam dəvət elədilər. Elə oldu ki, 40 bölüm orada davam elədi. İl yarım, səhv etmirəmsə, siz 40. İl yarım Azərbaycanı Türkiyədə təmsil elədiniz. Bir aktor kimi. Ancaq bunu belə deyək də, heç bir media işıqlandırmadı. Bu sizcə, sizə qarşı bir oyun muydu mu? Paxıllıq mı deyim? Nə düşünürsünüz bu haqda? Mən o etapları artıq keçmişəm, yaşımın elə dönəmindəyəm ki, artıq o şeylərə həqiqətən önəm verirəm. Çünki Qozbeli qəbir düzəldi. Bir də yəni, kimsə yazsın deyə eləmirdim. Bilənlər onsuz da bilirdi, yəni bilməyən yox idi. Media yazsa da sağ olsun, yazmasa da sağ olsun. İnsan 40 yaşından sonra kamilliyə doğru gedir. Yazan da mənimdir, yazmayan da mənimdir, mənə təhqir edən də, mənə dəstək olan da. Hamısı mənimdir, yəni əti dırnaqdan ayırmaq olmaz. Amma bir şey var ki, o yazanları, yazmayanları mən heç vaxt tanımayacam. Amma onlar mən həmişə tanıyacaq. Yəni, bir tık öndə olmağım, fərqimiz ondadır. Bir də ki, onu mən yazsınlar deyə eləmədim. Düşünürəm ki, ağlı, əqidəsi, qanacağı, mərfəti yerində olan hər bir Azərbaycanlı o şansı mən dəyərləndirdiyim kimi dəyərləndirməli idi ki, mən də bu addımı attım. Yəni, bayrağım üçün eləmişəm, yəni kimsə yazsın eləməmişəm. Və bir cərsək vardı, o yazanların oxuyucuları mənim öz səhifəmin oxuyucularından qat-qat azdı onsuz da. Yəni, amma bir jest gözləyirdim, yəni uman yerdən küsəllər. Yazmamaqda səbəbləri isə mənə qarşı olan antipatiyalardır. Yəni, bir tək bu. Yəni, onların dünyasının adamı deyiləm və yaxşı ki, elə onların dünyasının adamı deyiləm. Bəs niyə görə il yarımdan sonra savaş serialından siz uzaqlaşdınız? Ona səbəbi nə idi? Birincisi, ailədən, dostlardan, 20 il qurduğun çevrəndən birdən-birə qırılıb başqa bir ölkədə yaşamaq o qədər də asan deyil. Kənardan baxırlar, çaş sıxmazdan baxırdıq, amma mən o pozisiyadan baxmıram. Mənim də bir ailəm var, dostlarım var, bir öhdəliyim var. Yəni, övladlarımla görüntülü danışdıqdan sonra, telefonu söndürdükdən sonra nələr yaşayıram, o beyinlə, o düşüncə ilə setə girmək var, davam edə biləcəmmi, etməyəcəmmi. Bir ara uşaqları ailəmi doğru götürmək istədim, oturum izni. Oradakı məktəb kültürü ilə bizim kültürün arasında böyük fərq, başqa tarix oxumalıdırlar. Məktəbdəki terminlər çox fərqlidir. Yəni, bir mahnını sən türk dilində əzbər bilirsənsə, bu o demək deyil, sən Türkiyənin bütün kültürünə sahibsən, bütün mentalitetinə sahibsən, fərqli-fərqli şeylərdir. Və bu arada təkliflər gəlməyə başladı. Oradan da, buradan da. Çox onların dilinə desəm, tatlı bir depresiya yaşadım, çox qərarsızdım. Amma ölkəmdən də, çünki ailəm, dostlarım burada olduğu üçün təbii ki, buranı istəyirdim. Valideynlərim üçün də darıxırdım, dostlarım üçün də darıxırdım. Sıfırdan bir çevirə qurmaq o qədər də asan bir şey deyil, bir də müəyyən bir yaşdan sonra. Yəni, biz bəzi dostlarımızı 20 yaşından sonra qazanırıq, bəzilərini daha ərkən qazanırıq. Təbii ki, daha ərkən qazanıb davam etdirdiyimiz münasibətlər, dostluq münasibətləri daha dəyərli olur.
Buradan da ATV kanalından da təkliflər gəldi və mən 1 il 6 ay ərzində 60 hekayə oxudum. Türklərin və bizim ssenaristlərin yazdığı. Sonunda biri çox xoşuma gəldi və hətta elə xoşuma gəldi ki, yəni o hekayəyə görə savaşçını tərk edib Azərbaycanda fəaliyyətə başlamağa dəyər. Amma onlar, yəni mən gedirəm deyə bir şey yoxdur, o saat çıxıb gedə bilməsən, çünki sənə yatırılan bir pul var, hekayə var. Bir ay zaman istədilər, bir ay möhlət ver bizə. O bir aydan inanın keçmir. Yəni o qədər uzun gəldi ki, o bir ay mənə burada görmək istədiyim işdir. Çox, yəni bir də qış ayları olduğu üçün hava tez qaralır, gec açılır. Yəni çox sancıqdı. Yəni mən güzgüyə baxanda əsəbdən özümü tanıya bilmirdim. Yəni üzündə də bir əsəbdən dəyişiklər hiss edirdim. Amma çox şükür sağ-salamat gəldik. Mən dedim yəni bu əskəri filmdir. Mən orada bitər, uzaqlaşdırın. Dedi ki, biz səni orada öldürə bilmərik, Azərbaycandan çox pis təpkilər alarıq. Deyirlər ki, bir Azərbaycanımız vardı, onu da sahib çıxa bilməz. Amma yenə də elə yola saldılar ki, yəni sezon finalında gedib bir bölüm oynayıb gələ bilərsən. Hə, yenə yəni gedəcəksiniz, yoxsa artıq yekunlaşıb? Yox, artıq mənim öz qərarıma qalır, burada görəcəyim işlərə qalır. Bəs necə oldu ki, bu qədər aktyorlar içində siz Elvin Əhmədova yəni göstərdiniz ki, yəni belə bir aktyorumuz var, yəni ikinci rolda Elvin Əhmədov iştirak edir. Mən Elvinlə bərabər Tural Əhmədi, Azər Aydəmiri, Rəşad Kəsəmənlini, bir də Elvini göndərmişdim. Obrazda uyğun olaraq üzünə baxanda belə yapılı biri olmamalıydı. İstihbaratçı, yəni köhnə kökü, nə deyirlər, Milli Təhlükəsizlik Nazirliyinin əməkdaşını oynayacaqdı. Heç kim şübhələnməməli idi. Bir də Elvinin oynadığı Dolu filmin başqa filmləri göndərdim. Yəni onu bəyəndilər, onu seçdilər. Yəni bəyənsinlər, illahi bu olsun deyə bir çaba göstərmək istəmişdim əslində. Amma yəni onu seçdilər, qismət olunmuş. Bəs bugünkü gün rejissorların çəkdiyi seriallardan razısınızmı? Bir rejissor kimi başqa münasibət göstərə bilərəm, tamaşaçı kimi başqa münasibət göstərə bilərəm, neytral da qala bilərəm. Rəqabət, inkişaf o vaxt gedə bilər ki, rəqabət olsun. Əgər bu bazarda hər kəs bir-birini tanıyır, hər kəs bir-birinin işini bəyənirsə və eyiblərini şəxsi münasibətdən istifadə edərək səmimi şəkildə bildirmirsə, inkişaf heç bir zaman gedə bilməyəcəkdir. Yəni, bir neçə il bundan qabaq çəkilən seriallarla indiki seriallar müqayisə eləsək, təbii ki, çox böyük fərq vardır. Amma özün özlüyündə biləndə ki, sən bundan daha yaxşısın, edə bilərsən, buna maliksən, amma etmirsən, mən bundan barışmıram. Yəni, Azərbaycan xalqı dünyanın ən istedadlı xalqlarından biridir. Bax, məsələn, biz hər dəfə çox şeyimizi, musiqimizi, mədəniyyətimizi Türkiyəyə müqayisə edirik deyə, Türkiyəni deyəcəm. 70-ci illərin türk filmlərinə də baxaq, 70-ci illərin Azərbaycan filmlərinə də baxaq. Hansı ki, onlar hal-hazırda indi filmlərində, bəzi səhnəciklərdə, tamaşalarda öz filmlərini ələ salırlar. O vaxt ki, danışıqları, dialogları, nayır, yalan söylüyorsun, böyle pafosları. Amma bizim filmlərdə elə bir ələ salacaq, takılacaq bir şey yoxdur. Çünki hər bir işə devir. Deməli, biz bunu bacarırıq. Bəs bizə nə mane olur? Maliyyə desək? Biraz maliyyə, biraz təmbəllik, biraz eqoizm, biraz əşi tamaşaçı bunu istəyir, hər şeyi tamaşaçının ixtiyarına buraxmaq. Biz tamaşaçı balaca bir uşaq kimi təsəvvür edək. Mən özüm də hər şeydən öncə bir tamaşaçıyım. Uşaq hesab edir. Uşağı öz başına qoysam, uşaq onsuz da məktəbə getmək istəməz. Uşaq bütün günü şokolad yemək istəyər, cipsi yemək istəyər. Deməli, onu biz tərbiyə eləməliyik sözün yaxşı mənasında. Bunu tərbiyə eləmək üçün birinci özümü tərbiyə eləməliyəm bir tamaşaçı kimi. Axı mən əslində bunu istəmirəm. Əslində başqa şey istəyirəm. Yəni, çox izlənən filmlərimizə, reyting verən filmlərimizə baxsaq, onlar bir müddətdir. Yəni, sonra biz onları ölkə kənarına çıxardıb, başqa bir millətə təqdim eləsə, heç nə başa düşməyəcəklər. Çünki oradakı mövzu, oradakı zarafatlar bizə məxsus olan bir şeydir. Amma ciddi filmin, dramın milliyyəti və dili olmur, hissiyatın dili olmur.
komediyanın dili olur. Amerika'da eşitdiyim bir lətifə onlar üçün gülməli ola bilər, bizim üçün bu nə deməkdir, anlamını verə bilər. O ki, qaldı, razıyam mı, razı deyiləm, razı olub nə edəcəm, razı olmayıb nə edəcəm. Üzülərdim o vaxt ki, əlimizdə heç nə olmazdan. Hələ hazırda çəkilən seriallardan ən azından evinə çörək aparan insanlar var. Tanımayıb, efirdə gördüyüm, tanıdığım və istedadlı ola biləcəyini düşündüyüm aktyor və aktrisalar var ki, bu da mənə bir növbəti işlərimdə lazım ola bilər. Məsələn, mən film çəkmək stimulum, ilhamım Rövşən İsaqın aktrisa filmindən sonra almışam. Son dönəmdə Azərbaycanda çəkilən iki filmin xəstəsiyim. Komediya, yəni film deyə biləcəyimiz, hansı ki, tərcümə olunub, xaricə çıxsa, alqışlanacaq və başa düşüləcək filmlərdən biri Oğlan Evi, bir, ikinin emrəm, bir. Bir də Rövşən İsaqın aktrisa filmi. O aktrisa filmlərdə bir neçə faktura var. İlk faktura, İlqar Fəhmi fakturası, əsər onundur. İkinci də ki, Rövşən İsaqın rejissorluğu. Deməli, biz bunu bacarırıq. Biz bunu bacarırıq. Yəni, əgər kim deyirsə, Azərbaycanda film çəkmək üçün heç nə yoxdur, onun adamın hekayəsi yoxdur. Bəs niyə irəliləyiş yoxdur? Əgər bunu bacarırıqsa, bazar, niyə ortaya qoya bilirik? Ya, bazar böyükdür. Bu, biraz həftəlik serial. Siz bir üçün həftəlik serialların çəkilişinə gedin. Oldu, əla, oldu, əla. Belə olmaz, yəni. Belə serial çəkməzdər. Yəni, bir otağa gidib 20 bölümü çəkib çıxmazlar. Elə bir anlayış yoxdur ümumiyyətlə. Elə bir, sonra baxırsan, paltar geyimi bir-biri ilə düz gəlmir. Saç uzanıb, saqqal uzanıb. Düzdür, bunu çox adam bilmir, amma bilənlər bilir ki, bu yanlışdır. Yəni, aktyora bir bölümün pulunu verib, 6 bölüm çəkmək ədaləsizlikdir mənim anlamında. Keçən dəfə Rüfət Ümidov bizim qonağımız olanda, o da elə bir fikir irəli sürdü ki, gündəlik seriallarda adətən həftədə bir dəfə oynadığımız, necə deyərlər, rolu tam çatdıra bilmirik tamaşaçıya. Əlbəttə. Çünki necə deyərlər, adətən deyirlər ki, məsəl üçün, yox, süni oynayırlar. Süni nədən irəli gəlir? Süni gündəlik seriallardan irəli gəlir. Biri var, ildə, həftədə bir dəfə serial olsun. Məsəl üçün, həftədə bir dəfə sən onun istədiyi bəxş edə bilərsən. Aktyorun nazı ilə oynaya bilirsən. Ümumiyyətlə, belə bir anlayış var da. Ya aktyor var, ya yoxdur. Bu pis aktyordur deyə anlamı yoxdur. Elə bir şey yoxdur. Yəni, əgər o suni deyirsiniz, ən çox xoşlamadığım sözdür. Suni oynayırsa, problem onda deyil. Problem rejissordadır. Elə eləsin ki, elə oynamasın. Oynaya bilmirsə, deməli, aktyor deyir. Yanlış seçimdir. Bir də bu şeydə, ortamda nə qədər ki, şəxsi münasibətlərdən istifadə eləyib, öz yaxın, qohum, əqrabasın, az pul verilməşi, üzü gəlməz məndən pul istəsin deyə yanaşırlarsa sənə də, bu belə də davam edəcəkdir. Və sizin gecə qonağı filminiz var idi. Bir və iki. Niyə görə gecə qonağı iki gün teatrlardan yığışıldı? Yox, gecə qonağı ki, 45 gün qaldı. Bəli, çünki 1000 baxış sayı olmuşsa. Nə qədər? 1000. Xeyr, 18 kimdir? Mən araşdırmada... Yox, səhv araşdırmışsınız. Gecə qonağı ki, dramların içində ən çox izlənən dram oldu. İminə gecə qonağı 2. Söhbət elə 2-dən gedir. 1 o qədər izlənmədi. 1 o qədər çox izlənmədi. Amma televiziyada yayınladıqdan sonra zaten tamaşaçılar 2-ni istədi deyə mən çəkdim. Bu 2-nin hekayəsi yox idi məndə. Mən başqa bir film çəkmək istəyirdim. 1 yayınlandı internetdə və yaxud başqa yerlərdə səs-küyə səbəb olduğu üçün fərqi yoxdur. Yaxşı və yaxud pis. Ondan sonra mən qərar verdim 2-ni çəkim və il yarımdan sonra 2-ni çəkdim. İçinin izlənməsi 45 min tamaşaçı izləndi içini. İkini. Yəni, dram üçün Park Bulvarın da rəsmi göstəriş blankı var. Yəni ki, çox mənim də yəni, xoşuma gəldi. Çünki mən araşdırdığım zaman orada elə bir... Siz yanlış yerdən araşdırmışsınız. Ola bilər. Hər halda canlı material durub burada, mən deyirəm ki, elə deyil. Yox, belə deyək də, hər halda sizə bir növ düşmən kəsilən insan hər halda onu yaşıb. Boş verir, o qəssabın deyir bir söz var, qoyunun soxluğu qəssabı qorxutmaz. Boş verir. Bəs aktyorlarımız? Aktyorlarımız haqqında nə düşünürsünüz? Bax, savaşçıda bir səhnə oldu. Elvin özünü partladır. Mən o səhniyə baxıb,
Yəni üsyan edirəm, ağlayıram. Biz bu səhnələri çəkdik. Mən Əskişəhərdən Atatürk hava limanına gəldim. Azərbaycana gələcəm. 3-4 gün boş günüm var. Çəkdiyimiz səhnədə qar yağdı. Qar yağdı, yəni davamlılıq pozuldu. Elvin özün partladıb qar səhnəsində. Orada çəkiblər. Mən ağlamışam günəşin altında, otluqda, yaşıllıqda. Yəni iki mövsüm var. Mənə zəng vurdular ki, bunu bir-birinə bağlaya bilmirik. Absurd bir şeydir, imkansız bir şeydir. Təkrar bura gəlməsən. Mən deyə bilərəm, yox əşi gəlmirəm, mən də oynamışam. Çünki mənim işim olduğu üçün biz də eyni cəmidəyik, eyni yerə vurduğum üçün onları anlayıram. Mən 250 kilometr geri qayıtdım. Təzdən oynadım. Daha yaxşı oynadım. Çəkiliş bitdikdən sonra Bərk Oktay tutdu mənim qolumdan, kənara çəkdi ki, hocam, bir şey soracağım. Hər dəfəsində nasıl belə ağlıyorsun? Bilirsən, yəni mən orada qara qaşıma, qara gözümə görə saxlamayıblar. Bir Xocalı haqqında bir danışdığım bir yer vardı. O səhnəni çəkmədən öncə Mərvə adında qız var, makyaj eləyir. Bir də baxdım əlində nəsə mənə yaxınlaşır. Kənan abi bunu, dedim, bu nədir qızım? Dedi ki, bəs Xoca dedi ki, burada ağlamaq lazımdır, bunu sənin gözünə vurmaq lazımdır. Mən belə baxdım, təzə gedən vaxtlarında bunlar mənə tam tanımır. Dedim ki, ilk olaraq Xocalı bizim milli travmamızdır. Yəni, onun üçün o dərmana ehtiyac yoxdur. İkincisi də mən özüm-özümü aldıda bilmərəm. Mən onun halal çörəyini yeyirəm. Bəlkə dram və yaxud ağlamaq, ağlatmaq mənim üçün su içmək kimi bir şeydir. Çünki bu mənim işim budur. Elə bir dərziyə deyirsən ki, bu şalvarın ayağını kəsə bilərsən. Və inanıram ki, mənim kimi bu sənətə can qoyanlar, yanaşanlar daha çoxdur. İstedadlı aktyorlarımızın Elvin var, Azər Aydəmir var, Tural var, Anar var. Yəni saymaqla bitmir. Amma onlardan doğru istifadə edib, istifadə etməmək onların günahı deyil. Elxan Cəfərovun yaxşı bir sözü var, deyir, Allah heç bir evi axsaqqalsız, heç bir filmi rejissorsuz eləməsin. Yəni, o fotoaparatlar çıxdıqdan sonra, productionlar çıxdıqdan sonra hər kəs bu sənətə üzdən baxdı deyə. Yəni, knopka basmaq, motor demək başqa bir şeydir. Rejissor olmaq başqa bir şeydir. Bugünkü gün Kənan Mahmudovun evində Hüseyin adlı bir bala böyüyür. Siz Hüseyini bu sənətdə davamçınız kimi görmək istəyərdiniz? Böyük zövqlə, böyük məmuniyyətlə ki, baxıram, onsuz da onda nəsə var. O öz kökü üstündə bitir. Hüseyin mənim gecə qonaq 2 filmində o zaman 2-ci sinifdə oxuyururdu. Yəni bir səhifə söz əzbərləyib oxuyurdu. Bir də düz danışırdı və Hüseynin bütün dublların səhnələrini bir dublə çəkdim və üstəlik özü-özünü dublyaj elədi. Yəni orada olduğu kimi. Bu biz nə deməkdir? Yəni bu o deməkdir ki, yəni istedad insana ana bətnində verilir, universitetdə verilir. Universitet sənə nəzəriyyə verir, savad verir. Əgər sənin istedadın yoxdursa, sən 100 dənə universitetdə oxusan, səndən bir şey olmayacaq. Məsələn, elə şeylər var ki, onu öyrətmək olmur. Sizə kimsə şeir yazmaq öyrədə bilər? Yəni, o sənin yanından uzaqlaşdıqdan sonra sən belə pasiv qalacaqsansa, bir şeyə yaramaz. Və yaxud kimsə mənə şəkil çəkməyə öyrədə bilər, əgər onun əlini mənim əlimin üzərindən çəksə, mən yenə də belə qalacam Kənan kimi baş-başa. Bəs Kənan Mahmudov hər dəfə şəhidlərimizdən danışır. Qəhrəmanlarımızdan danışır. Yəni, indiyə nə qədər Kənan Mahmudov məhz şəhidlərimizə niyə bir film çəkməyib? Mənə dedilər, al bu pulu, bu şəhidlər haqqında film çək. Mən dedim, yox, çəkmirəm. Sizin elə bir yəni, planınız, elə bir senariniz olubmu ki, təqdim eləmişsiniz? Mən hara təqdim eləyəcəm? Mədəniyyət Nazirində mənə kim tanımır. Niyə? Tanımırlar. Mən bir gün dedim ki, yəni, hər kəsə belə ad falan verirsiniz, təbrik edirəm. Elə-belə Mədəniyyət Nazirində İşdəmir xanım vardı. Dedim ki, belə zarafat yana. Dedim ki, bəs nətər olur ki, cəmaata ad verirsiniz? Dedim ki, Azərbaycan üçün nəsə eləmək lazımdır. Və bunu mənə deyir. Azərbaycan mədəniyyət üçün nəsə eləmək lazımdır. Yəqin ki, mən yəni, bu vaxta qədər heç nə eləməmişim. O ki, qaldı, nəsə boş ver o şeyləri. Yəni, Allah bizə bir ad verib, bir də üz verib, yetər. Və bilirəm ki, mənim kimi insanlara heç vaxt ad verməyəcəklər. Mənim bir senarim var, İstiqlal. İstiqlal, bilirsən nə deməkdir, həm İstiqlal, bir də bizim snaperimizdir o.
silahımızın adıdır və dünyada məşhurdur. Biz bunu savaşçı serialında da silahımız haqqında danışmışıq. 3000 metrədən hədəfi vurur. İstiqlal rəhmətlik mübarizin, şəhid mübarizin döyüş yoldaşının mübariz şəhid olduqdan sonra tez-tez yuxusuna girir və deyir ki, mənim vuran insanı tap, qisasını al. Bu da snaperdir. Onun həyatında, amma mən bunu yəni, nə milyarderəm, nə iş adamıyam, yəni, onu çəkəcək büdcəm yoxdur. Olsa belə, bəzi şeylərdə mənə izin verməlidirlər. Hərbi paltar verməlidirlər, geyim verməlidirlər, tank verməlidirlər, səngər verməlidirlər. Bunu da ki, düşünmürəm ki, mənə kimsə şərait yaradır. Belə başa düşdüm ki, yəni bacarıqlı bir insana o şəraiti yaratmırlar ki, o insan bütün bacarığını ortaya qoysun. İmkan yaradırlar, lazımsız adamlara yaradırlar. Yəni, bilirsiniz, bir şeyi çəkmədən öncə onu hiss eləmək lazımdır. Əgər həqiqətən hiss eləyirsənsə və öz güvənin vardırsa, sən bunu çəkə biləcəksin. Yoxdursa, yazıq da o pullara. Belə deyək, indi sizin çəkəcəyiniz film, adı serial, estağfurullah, serial nə adlanır? Şükriyə. Şükriyə. Artıq... Şükriyə nədir bilirsən də? Şükriyə yox, bilmirəm. Qız adıdır. Hə, qız adı bilirəm, yəni dedim, mənasını deyirsiniz, yox, çünki mənası şükriyə, dərinliyinə... Bir şükrədən deməkdir, bəli. Şükriyə deməkdir. Bu ad çox sevdiyim bir addır, Əhməd Cavadın yoldaşının adıdır. Əhməd Cavad sürgündə olduqdan sonra deyiblər ki, boşan, boşanmayıb, Şükriyə xanımı da sürgün ediblər. Deyib ki, bəlkə onu gülləliyib öldürəcəklər. Bu güllə yarası onun üçün o qədər böyük dərd olmaz, amma eşitsə ki, mən ondan boşanmışam, o daha böyük dərd olar. Niyə məhz Şükriyə? Şükriyə həm yaddan çıxan adlardan biridir. Unudulmuş, yəni, şəhərdə 20-21 yaşında uşağa yaxınlaşdı denən Şükriyə nədir? Bilməyəcək. Yəni, ad o, qadın adı olduğunu bilməyəcək. Bir də mənim əsas məqsədim nədir? Son vaxtlar Azərbaycanda çəkilən seriallar boşanmış qadın, tək qadın cəmiyyətdə qadına olan şiddət və yaxud başqa şeylər. Biraz Azərbaycan qadınını mən elə görmürəm. Yəni, bütün boşanan qadınlara kişilərin əxlaqsız gözündən baxması, heç kim sabahından sığortalı deyil, hər kəsin arxasında zənan xeylağı var, qadın xeylağı var, qızı var, övladı var, anası var, bacısı var, hər an hər şey ola bilər, heç kim sığortalı deyil, həyatın yazılmayan qanunları vardır. Bir də bir qadının, Azərbaycan qadınının tək öz ayaqları üstündə çaba göstərib durmasını göstərmək istəyirəm ki, ki, buna da əslində istəsələr sahib ola bilərlər. Bəs indi siz o belə deyək də çəkim üçün aktyor, aktrisa toplumu yəni yığmısınız? 70% demək olar ki, hazırdım. Məşhur aktyorlardan da ki, təbii ki, olacaq o serialda. Olacaq, amma mən belə bir şey deyim, böyük çıxsa da yəni belədir. Yəni 3-4 bölümdən sonra hamısının məşhur olma ehtimalı var. Çünki hekayəyə çox güvənirəm. Mən bu işlərdə riski sevmirəm. Yəni, iki bu, şey eləyir, dörd, özü öldürsən də 5 eləməyəcək, nə də 3 eləməyəcək. O formatı, o reallığı kağız üzərində görmədən mən əlimə o işi atmam. İnşallah, xeyirli uğurlu olsun. Təşəkkür edirəm, biraz da niyə güvənirəm? Türkiyənin təcrübəsi ilə çəkəcəm. Yəni, tam fərqli olduğunu görəcəksiniz. Bir də mahnılarımızın yarısı internetlə göndərilir. Türkiyədə orada aranjman olur, gəlir ki, biraz başqa şey dinləyək, biraz... Ayda, belə bir şey yaratsın bizdə. İnşallah. İnşallah. Xeyirli uğurlu olsun. Təşəkkür edirəm. Biz verilişimizin sonuna gəlib çatdıq, Kənan bəy. Mən sizə təşəkkür edirəm. Mən təşəkkür edirəm çağırdığınız üçün. Amma sənə də halaldır ki, bu Vurha burada məni çağırdı. Normalda müsahibələrə getmirəm. Niyə getməməmin səbəbini də bilirsən. Yəni, maraqlı, qeyradi bir şey görmədiyim üçün. Sən bunu bacarsın. Sağ olun, təşəkkür edirəm, var olun. Təşəkkür edirəm, sağ olun. Minnətdaram ki, gəldiniz, dəvətimi qəbul etdiniz. Və sonda bir qısa şeir parçası, mümkündürsə. Onu deməsən olmur, ha? Yox, mütləqdir. Mən çoxdan da şeir yazmıram, ümumiyyətlə, Türkiyə gedəndən bəri şeir yazmıram. Amma serial çəkəcəm deyə ora bir soundtrack yazacam. Məsəl üçün, belə bir şey. Fərz elə ki, bir-birini sevən iki gənc illər sonra
görüşürlər, amma hər ikisinin yanında əksinsin nümayəndələri var. Və bunların baxışlarını bir tək özləri təsəvvür hiss edir. Kənar yandaşlar yox. Yenə də görüşdü köhnə tanışlar. Gizlincə göz-gözə baxdı baxışlar. Gözümdən qəlbimə yağdı yağışlar. Deyəsən, bu şəhər bizə dar gəlir. Mən payız istədim, amma qar gəlir. Təşəkkür edirəm. Təşəkkür edirəm. Sağ olun. Sağ olun. Hörmətli tamaşaçılar, bununla da verilişimiz sona çatdı. Sağ olun, sağlıqla qalın. Sağ olun.